Gelişin sponsoru Bakı Sığorta. Qayğı keş sığorta. Salam, hörmətli Avtostop.tv saytının abunəçiləri və indi bizi izləyən tamaşaçılar. Bugün həm mənim, həm də sizin yaralı yeriniz olan sənaye üsullu jalüzlərdən danışmaq istəyirəm. Bu video məqalənin əsas məqsədi sənaye üsullu jalüz dedikdə nə nəzərdə tutulur, bax onu izah etməkdir. Başlayaq. İlk olaraq sənaye üsullu jalüz dedikdə nə nəzərdə tutulur? Yol hərəkəti haqqında qanunun 1 saylı əlavəsinin 7-ci bəndində belə bir qeyd var. Nəqliyyat vasitələrinin arxa şüşələrinə sənaye üsullu jalüzlərin çəkilməsinə icazə var. Lakin sənaye üsullu dedikdə nə nəzərdə tutulur, qanunda bu göstərilməyib. Nə standartlaşma və patentləşdirmə üzrə Dövlət Komitəsinin saytında, nə də ki Dövlət Yol Polisi İdarəsinin saytında, həmçinin qanunların izahında sənaye üsullu dedikdə nə nəzərdə tutulur, heç biri yoxdur. Beləliklə, belə qərara gəlirik ki, sənaye üsullu jalüz nəqliyyat vasitələri üçün istifadə olunan jalüzlərin istehsalçı zavod və ya sex tərəfindən istehsal olunması nəzərdə tutula bilər. Amma bəzən yol polisi nə deyir? Bəzən isə yol polisi deyir ki, sənaye üsullu jalüz məhz nəqliyyat vasitəsinin istehsalçısı tərəfindən avtomobilin üzərinə qoyulan jalüzdür. Bu isə kökündən yanlış bir anlayışdır. Çünki yol hərəkəti haqqında qanunun 1-ci fəslinin 1-ci maddəsinin əsas anlayışlarında sənaye üsullu jalüzün adı belə keçmir. Həmçinin standartlaşma və patentləşdirmə üzrə Dövlət Komitəsində də sənaye üsullu jalüzün dəqiqləşdirilməsi yoxdur. Yəni Azərbaycanda belə bir standart yoxdur. Beləliklə, sənaye üsullu jalüz dedikdə bu istehsalçı zavodun avtomobilin üzərinə qoyduğu jalüz demək deyil. Siz məsəl üçün maşın bazarından bir jalüz alırsınızsa, onun üzərində hər hansı bir kağızı və ya pasportu varsa, o sənaye üsullu sayıla bilər. Əgər Dövlət Yol Polisi əməkdaşı əksini sizə sübut etməyə çalışırsa, qoy etsin, amma edə bilməyəcək. Çünki onun əlində belə bir kağız yoxdur. İndi isə kiçik bir məsələyə toxunum. Bəzən yol polisi deyir ki, sənaye üsullu jalüz avtomatik qalxıb enən jalüzdür. Bu kökündən yanlışdır. Çünki qanunda sənaye üsullu jalüz dedikdə onun nə avtomatik, nə də əllə qalxıb enməsi yoxdur. Bəzən isə bizim sürücülər maqnitli jalüzlərdən istifadə edirlər. Soruşurlar ki, istifadə edə bilərikmi? Bir mənalı surətdə həmin maqnitli jalüzlərdən istifadə edə bilərsiniz. Yol polisi maqnitli və ya maqnitsiz, avtomatik və ya əllə işləyən jalüzdən bağlı sizə cərimə yaza bilməz. Çünki qanunda onun izahı və müddəaları yoxdur. Beləliklə, hüququnuzu bilirsiniz, sizə sənaye üsullu jalüzdən bağlı hər hansı bir protokol yazıla bilməz. Yol polisinin əməkdaşı birdən sizə deyər ki, sənaye üsullu jalüzün pasportu və ya standart olmalıdır. O zaman siz ona standartlaşma patentləşmə üzrə Dövlət Komitəsində jalüzlərlə bağlı hər hansı bir standartın mövcud olmadığını deyib. Belə bir standart varsa qoy onun sizə nömrəsini desin. Beləliklə, sənaye üsullu jalüzlərdən rahat surətdə istifadə edə bilərsiniz. Avtomobilin istehsalçısı onu avtomobilin üzərinə qoyub ya yox, fərq eləməz. Əsas odur ki, siz onu almışsınız və avtomobilinizdə yerləşdirmişsiniz. Kimsə sizdən bunu tələb edirsə, o qanunu pozur. Əgər sizin jalüzlərlə bağlı sualınız varsa, 9246-ya jalüz sözünü yazıb göndərməyiniz kifayət edəcək. Biz sizə yaxşı jalüz məsləhət görə bilərik. İndiki halda isə özünüzə yaxşı baxırsınız. Gələn video məqaləmizdə görüşərik. İsmət olsa.